Xəbər verildiyi kimi, iyunun 9-unda naməlum şəraitdə itkin düşmüş Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusu Əskər Hüseynov Ceyhun Tofiqoğlunun meydinin 2 gün sonra Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun günlük yaşayış məntəqəsi istiqamətində yerləşən ərazidə aşkar edilməsi faktı üzrə Naxçıvan Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.12-ci ağırlaşdırıcı hallarda qəsdən adam öldürmə maddəsi ilə başlanmış cinayət işinin ibtidai istintaqı davam etdirilir. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, cinayət işi üzrə məhkəmə tibbi, kompleks məhkəmə ballistik, daktiloskopik və trasoloji ekspertizalar təyin edilib, hadisə yerinə və meyidə baxış keçirilib, şahidlər dindirilib. Habelə iş üzrə əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülərək təxirə salınmaz zəruri istintaq hərəkətləri icra olunur. Azərbaycan Baş Prokurorluğu hadisə ilə əlaqədar əskərimizin ailəsi və yaxınlarına dərin hüzün başsağlığı verərək bildirir ki, cinayət işi üzrə qanunvericiliyin tələblərinə uyğun olaraq bütün zəruri tədbirlərin görülməsi və ictimaiyyətə əlavə məlumatın verilməsi təmin olunacaq. Qeyd edək ki, Ceyhun Hüseynov ölkənin ən savadlı gənclərindən biri olub. Belə ki, o 2016-cı ildə akademik Zərifə Əliyeva adına liseyi qızıl medalla bitirib. Həmin il 627 balla ADA Universitetinin beynəlxalq münasibətləri ixtisasına daxil olan Ceyhun daha sonra Yaponiyada mübadilə proqramı çərçivəsində təhsil alaraq yüksək göstərici ilə məzun olub. Magistr dərəcəsini Tel-Əvivdə alan Ceyhun vətənə qayıtdıqdan sonra hərbi xidmətə yollanıb.